Şekile esasen çevrelerin radyuslarını tapın. Şekile ne ders olsa şekilden görsenir ki A, C ya da bunu A, C parçası 6'ya beraberdir. B, C 8'e beraberdir. Ve çevrelerin radyuslarını tapmak talep olunur. Eğer A, B, C üçbucağına fikir versek, bu üçbucak hakkında ne diyebiliyorlar? Bu üçbucak düzbucaklı üçbucaktır. Bunu nereden demiyorlar? Eğer bu iki çevrenin bir noktaya tokunurlar, bunların ortak tokunma noktası var. Bu noktadan tokunanı çeksek, bu tokunan gelip AB xəttini tutaq ki, bu noktada kəsir. Bu nöqtəni bir D nöqtəsini adlandıraq. Bu D nöqtəsi ilə D nöqtəsindən birinci çevreye çekilen toxunanlar öz aralarında bərabərdir. Çünki bir nöqtədən çevreye çekilen toxunanlar bilir ki, öz aralarında bərabərdir. Deməli, bu parça bərabərdir. Eyni ilə ikinci çevreye için demək olar ki, D, B də D, C-yə bərabərdir. Çünki burada yenə də eyni zamanda D nöqtəsindən ikinci çevirə çəkilən toxunanlardır bu iki parça. Onda onlar da öz aralarında bərabərdir. Deməli, bu parça da bu bərabər. Bu üç parça bərabərdirsə, onda belə çıxır ki, bu C, D parçası AB-nin ortasından keçir. Yəni, A, B, C üç bucağının, A, B, C üç bucağının medianıdır. Medianıdır. Həm də eyni zamanda görür ki, bu üç parça bir-birinə bərabər olduğu üçün əgər bir çevrə keçirsək, bu üç nöqtədən A, B, C, yəni xaricinə çəkilmiş çevrə olar ki, əmin çevrənin mərkəzi olar D nöqtəsi. Onda buradan belə çıxır ki, A, B, C üç bucağının hipotenuz olan A, B, D də onun ortası və xaricinə çəkilmiş çevrə çəkmək olur. Deməli, belə çıxır ki, A, B, C üç bucağı olur düz bucaqlı üç bucaq. Bu olur 90 dərəcə. Onda buradan AB-ni tapa bilərik ki, AB, rəqəmlər də Pifaqor ədədləridir, 6, 8, onda belə çıxır ki, AB bərabər olur 10-a. AB 10-a bərabərdir. İndi radiusları tapmaq üçün bu olsun R1, bu da olsun R2. Birləşdirik O1 və O2 nöqtələrini birləşdirik. Bu xətt təbii ki, C nöqtəsindən keçər. Bu da R1-dir, bu da R2-dir. İndi R1 və R2 parçalarını tapmaq üçün bu şəkildə fikir versək, burada oxşar üst bucaqlar, çoxlu oxşar üst bucaqlar var. Məsələn, əgər O2 nöqtəsindən də perpendikulyar endirək bu vətərə, BC vətərinə. Təbii ki, əgər bu perpendikulyar, əgər məsələn radius kimi baxsaq buna, radius bir ki, vətəri perpendikulyar olan radius vətəri ortadan bölür, yarıdan bölür. Onda bu parça olar bura 4, bura da olar 4. İndi bu nöqtəni də bir işarə ilə bir M nöqtəsini işarə edəcək. İndi burada baxsaq, oxşar üst bucaqlar dedik ki, çoxlu oxşar üst bucaqlar var. Məsələn, baxaq, O2MB bucağına, daha doğrusu MBO2 bucağına, bu bucağa baxaq. Bu bucaq CAB bucağına bərabərdir. Niyə görə? Əgər bu bucağı, məsələn bu bucağı işarə edək ki, olsun bura bir alfa bucağı olsun. Yəni CBA bucağı. CBA bucağını işarə edək bir alfa bucağı olsun. İndi fikir verək bu bucağa. AB parçası bu birinci, ikinci çevrəyə toxunandır. Bu da BC də həmin çevrəni kəsəndir. Bu vətərdir. Onda toxunanın xasələrindən bilirik ki, çevrəyə çəkilən toxunan və vətər arasındakı bucaq mərkəzi, həmin vətərə söykənən mərkəzi bucağın yarısına bərabərdir. Yəni alfa bu O, C, O, 2, B bucağının yarısına bərabər olar. Yəni, bu bucağa bərabər olar. Bu da olar alfa. Onda belə çıxır ki, bu bucaq 90 dərəcə, bu da 90 dərəcə. Hər iki O, 2, M, B də düz bucaqdır.
düzdağılış bucağıdır. Yəni O, 2, M, B düzdağılış bucağı. Həmçinin A, B, C düzdağılış. Bunlar ikisi də düzdağılış bucaqlardır. Onda buradan böyle ikisinin bu bucaqları da bərabərdir. Onda bu bucaqlar da bərabər olar. Yəni bunu beta-nın işarəsi, onda burada olar beta. Onda böyle çıxır ki, 3 bucaq A, B, C oxşardır. 3 bucaq O, 2, M, B 3 bucağına oxşardır. Oxşardır onda onların uyğun tərəfləri mütənasibdir. AB'ni tapmışıq. Bu nöqtəni də bilirik. MB'ni də bilirik. Onda buradan yaza bilərik ki, böyük 3 bucaqdan götürək AB. AB'nin bu iki bucağı oxşarsa onda onların uyğun elementləri də mütənasibdir. AB'nin düz bucaq qarşısında olan tərəf AB. Bu kiçik üç bucaqda düz bucaq qarşısında olan tərəf O2B-dir. O2B. Hansı ki radiusa bərabərdir. Bu da bərabər olar. İndi götürək digər tərəfləri. Burada biz 4-ü bilirik. 4 bizə məlumdur. Onda bu da alfa bucağın qarşısındakı tərəfdir. Onda götürək böyük üç bucağdan da alfa bucağın qarşısındakı tərəf olur 6. 6-nın 4-ə olan nisbətinə. AB də 10-a bərabərdir. Onda buradan alınır ki, O, 2, B bərabərdir. 4 vurulsun AB, yəni 10, bölünsün 6. Yəni 40 bölünsün 6. 40 böl 6, bunu 2-yə ixtisar eləsək, 3-də 20. Deməli, R2 bərabər oldu 3-də 20-yə. Eyni ilə bu şəkildə R1-i də tapa bilərik. Onda indi də bu üç bucaqdan baxaq. Buradan da O1-dən perpendikular indirik bura. Bunu işarələyib bir N-lə. Bu bucağı bir gamma ilə işarə eləsək. Bu bucaqdan, bu üç bucaqdan baxaq. Burada bu beta bunun toxunanı AB, AC də bətər. Onda beta bu əgər bu beta bucağını işarə eləmişik. Onda bu beta bucağı bərabərdir A, O, 1, C mərkəzi bucağının yarısına. Yəni bu da beta bərabərdir. Onda bu belə çıxır ki, bu bucaq olar elə alfa bucağı. Qamma işarə etməyə ehtiyac yoxdur. Alfa. İndi buradan da yenə də bu böyük üç bucaqla, yəni A, B, C üç bucağı ilə O, 1, A, N üç bucaqları oxşardır. Bunu yazaq. 3 bucaq A, B, C oxşardır. 3 bucaq A, O, 1, N 3 bucağına. N-i əvvəl yazaq. A, 1, A, N, O, 1. 3 bucağına oxşardır. Oxşardırsa onda onların uyğun tərəfləri mütənasibdir. Yenə də yaza bilərik. A, B-nin bu tərəf, bu dəfədə düz bucaq qarşısında olan AB, burada isə düz bucaq qarşısında olan O1A'dır. O1A'ya olan nisbəti bərabər olar. Burada böyük üç bucaqda burada 3, yəni AN bizə məlumdur. Bura 3-dür, 6-nın yarısı. Yəni betdan qarşısında iki tərəf götürməliyik. Betdan qarşısında da burada 8-dir. Yəni BC-nin A, N olan nisbətinə. Buradan da belə çıxır ki, O, 1, A. Bizə O, 1, A lazımdır. Radius. O, 1, A bərabərdir. A, B vurulsun A, N bölünsün B, C. Qoyaq yerinə A, B 10-dur. A, N 3-dür. B, C də 6-dır. 8-dir. Bu da bərabər olar. İxtisar eləsək buradan 2-yə. 4, burada da 5. Belə çıxır ki, 4-də 15. O 1 A bərabər oldu 4-də 15-ə. Yəni, R 1 bərabər oldu 15 bölünsün 4-ə. Deməli, bir çevrənin radiusu oldu 15 bölünsün 4, ikinci çevrənin radiusu oldu 20 bölünsün 3. Video baxdığınıza görə təşəkkür edirəm. Əgər video xoşunuza gəldisə, kanala abunə olub, videonun paylaşmağınızı və like etməyinizi xahiş edirəm.